Azərbaycan Respublikası Nazirlər Kabineti yanında operativ gərəkəcək məlumat yayır. Gərəkəcətdən verilən məlumatda bildirilir ki, ötən müddət ərzində yeni növ koronavirus infeksiyasının ölkə ərazisində geniş şayəlmasının qarşısını alması istiqamətində effektiv tədbirlər həyata keçirilmiş və infeksiyanın yayılması nəzarət altına alınıb. Bununla belə dünyada pandemiya vəziyyəti hələ də davam etdiyindən, COVID-19 infeksiyasının müalicəsi üçün zəruri dərman preparatı eyni zamanda bu xəstəliyə qarşı peyvənd tapılmadığından, virusla mübarizə hər kəsin gündəlik həyat tərzinə çevrilməlidir. Hər bir şəxs sosial məsuliyyətdən irəli gələrək özünü, yaxınlarını və digər cəmiyyət tezislərini qorumaq üçün mövcud sanitar gigiyenik qayda və tələblərə ciddi riayət etməli, başqalarını da bu fəaliyyətə dəvət etməlidir. Bunu Məhəllə Sanitariya Epidemioloji Vəziyyət və Ümumdüniyyə Səhiyyə Təşkilatlarının tövsiyələri təhlil edilərək ölkə ərazisində xüsusi karantin rejiminin müddəti 15 iyun 2020-ci il saat 0:00-adək uzadılır. Eyni zamanda 31 may 2020-ci il saat 0:00-dan xüsusi karantin rejimi çərçivəsindəki məhdudiyyətlərin bir qisminin aradan qaldırılmasına qərar verilib. Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri və Abşeron rayonunda dövlət qurumlarının işlərinin sahəddinin məhdudlaşdırılması lə hazırda iri ticarət mərkəzlərinin və molların fəaliyyəti bərpa olunur. Açıq havada keçirilən idman yarışlarının tamaşaçıların iştirakı olmadan təşkilinə icazə verilir. Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri və Abşeron rayonu üzrə restoran, kafe, çayevlərində eləcə də bütün ictimai yaşayış məkanlarına müştərilərə yerində xidmət saat 08:00-dən 22:00-dək həyata keçirilir. Xatırladaq ki, fəaliyyətə icazə verilən sahilərlə üzrə iş rejimi pandemiyə dövründə Azərbaycan Respublikası Nazirlər Kabineti yanında Operativ Gərəkət tərəfindən təqdim olunan müvafiq sanitariya epidemioloji qaydalara və metodiki göstərişlərə uyğun həyata keçirilməlidir. Qaydaların olması qanunvericiliklə nəzərdə tutulmuş inzibati və cinayət məsuliyyəti yaradır. Bir daha həminin şəxsi gigiyena, eləcə də tibbi profilaktik qaydalara əməl etməyə, ictimai yerlərdə kənar şəxslərlə minimum kontaktda olmağa, mövcud preventiv tədbirlərin şərtlərinin riayət etməyə çağırırıq. Sanitar epidemioloji vəziyyətə uyğun olaraq müəyyən edilmiş yerlərdə qorucu vasitələrdən istifadə və sosial məsafənin gözdən keçməsi mütləqdir.